44 günlük şanlı qələbəmiz bizə ərazi bütövlüyümüzlə yanaşı, milli birlik və həmrəylik bəxş etdi. Bu müddətdə həm ölkə xaricində, həm də vətənimizin hüdudları daxilində yaşayan həm yerlilərimiz hərbçilərimizə dəstək üçün birləşdi. Vətən müharibəsi başa çatdıqdan sonra da orduya iyanələr davam etməkdədir. Növbəti belə dəstəyi Rusiyada yaşayan iş adamı İlqar Məmmədov göstərib. Həm yerlimizin iyanə etdiyi yeyinti məhsulları ilə dolu yük maşını Rusiyadan gəldikdən sonra Artpak şirkətinin mətbəəsindən Dövlət Sərhəd Xidmətinin en sayılı hərbi hissəsinə göndərilib. Bu bizim şirkətin, Artpak şirkəti ilk yardımı deyil. Biz həmişə dövlətimizin siyasətini dəstəkləmişik və bundan sonra da dəstəkləməyə davam edəcəyik. Pandemiyanın başladığı ilk dövrdən olaraq biz hər zaman dövlətimizə yardım etmişik. Pandemiya dövründə də və ən əsas da bu ikinci vətən müharibəsi başlayan kimi şirkətimizin adına Müdafiə Nazirliyinin fonduna müəyyən bir məbləği yardım etdik və bundan başqa şirkətimizin əməkdaşları hətta öz maaşlarının müəyyən bir hissəsini toplayaraq Müdafiə Nazirliyinin fonduna iyanə etmişdilər. Bugünkü gündə etdiyimiz yardımı isə biz Vahid Azərbaycanın ərazi bütövlüyü bərpa olunmuş Azərbaycanın sərhədlərini qoruyan Dövlət Sərhəd Xidmətinə təqdim edirik. Hərbçilərimizin fikrincə, şanlı qələbənin bünövrəsində məhz xalq Ali Başkomandan birliyi dayanır. Mən bu zəfərin əldə olunmasında bütün başta cənab Ali Başkomandanımız olmaqla bütün Azərbaycan xalqına, əskərlərimizi, zabitlərimizi, könüllərimizi minnətdarlığımı bildirirəm, təbrik edirəm və bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Şəhid ailələrinin qarşısında baş əyirəm, onların valideynlərinin əllərindən öpürəm. Qazilərimizə can sağlığı arzu edirəm. Qazilərin hər zaman yanındayıq, hər zaman onlara dəstəyi, həm bir hərbiçi kimi, həm bir idmançı kimi və çalışmışıq ki, hər zaman qazilərimizin, şəhid ailələrinin yanında olaq və bu günlərdə həm müharibə dönəmində, həm bu müharibədən sonra artıq bilirsiniz ki, Cənab Ali Başkomandanın rəhbəri ilə sərhədlərimiz bərpa olunubdur və bu günləri o sərhədlərdə keşik çəkən sərhədçilərimizə bu dəstək, bu yardım olunur. Bu yardıma görə mənim ən yaxın dostum, qardaşım, Rusiyada yaşayan iş adamı İlqar Məmmədov öz təşəkkürümü bildirəm. Həm müharibə dönəmində mən deyərdim ki, demək olar ki, hər gün, hər dəqiqə, hər saniyə əlaqə saxlanılırdı. Dəstəklərini bildirirlər və bu günlərdə o dəstək davam edir. Və bilirsiniz ki, cənab prezidentimizin sərəncamıyla yaşat fondu yaradılıbdır və ona da mən inanıram ki, bundan sonra da xalqımız, iş adamları dəstək olacaqlar, şəhid ailələrinə, qazilərimizin yanında olacağıq. Azərbaycanımıza hər zaman qələbə yaraşır və mən inanıram ki, bu qələbəmiz davamlı olacaqdır və bu günlərdə bizim Azərbaycanımızın şanlı, üç rəngli, ay ulduzlu bayrağı sərhədlərimizdə dalğalanır. Azərbaycanımıza uğurlar arzu edirəm. Yaşasın Azərbaycan, yaşasın Müzəffər Ali Başkomandan. Sevindirici haldır ki, bugün xalqımız və onun fədakar nümayəndələri yaşatmaq üçün yaşayırlar. Çünki bu müqəddəs missiya şəhidlərimizin ruhuna ən böyük ehtiramdır.